Hər vaxtınız xeyir olsun. Kanal 13 neftində xəbərlər izləyirsiniz. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyənib paylaşmağı unutmayın. Bugün Azərbaycanda siyasi məhbusların azadlığı uğrunda ittifaq, son həbslər və məhkəmə prosesləri nəzərə alınmaqla siyasi məhbusların yenilənmiş siyahısını açıqladı. Siyasi məhbusların yenilənmiş siyahısında 158 ad var. Bu, cari ilin 13 may tarixli siyahısında olduğundan 3 nəfər çoxdur. Qeyd edək ki, siyasi məhbusların sayı koronavirus dövründə repressiya qurbanlarının hesabını artıb. Onlar AXCP fəalları Niyaməddin Əhmədov və Səid Məmmədzadə, həmçinin Azel TV saytının təsisçisi Əfqan Sadıqovdur. Siyahı Avropa Şurası Parlament Assambleyasının 2012-ci il tarixli 1900 saylı qətnaməsində müəyyən edilmiş meyarlara əsasən tərtib edilib. Tərtibçilər isə Sülh və Demokratiya İnstitutunun direktoru Leyla Yunus və Siyasi Məhbusların Monitoringi Mərkəzi İctimai Birliyinin rəhbəri Elşən Həsanovdur. Bugün aprel ayından bəri sərhəddi keçmələrini gözləyən vətəndaşların bir qismi ölkəmizə gələcək. Belə ki, 250 azərbaycanlı vətəndaş Dağıstanın Qullar qəsəbəsindən Azərbaycana gətiriləcək. Sərhədi keçməkdə olan vətəndaşlardan biri Amerikanın səsinə verdiyi müsahibə zamanı bu dəfə siyahların ədalətli şəkildə tərtib edildiyini və aprel ayından burada olanların hamısının vətənə qaytarıldıqlarını bildirdi. Bundan sonra Dağıstanda təxminən 350 nəfər Azərbaycan vətəndaşı qalacaq ki, onları da sonra göndərəcəklər. Ölkəyə qayıdanlar isə karantinə yerləşdiriləcək. Ötən gün Dərbənd və Məhrəmkənd rayonları sərhədində yerləşən çadır şəhərciyində Daxili İşlər Nazirliyi, Fövqəladə Hallar Nazirliyinin və hərbiçilərin nümayəndələrindən ibarət Azərbaycan nümayəndə heyəti gəlib. Bu barədə Dərbənd rayonunun rəhbəri vəzifəsini icra edən Fuad Şıxiyev Instagram səhifəsində bildirib. Dərbənddə Azərbaycan diasporunun nümayəndəsi Qəni Panayev Azərbaycan nümayəndə heyəti ilə görüşdə iştirak edib və Qəni Panayev bugün 250 nəfərin sərhədi keçəcəyini qeyd edib. Panayev onu da bildirib ki, Azərbaycan Fövqəladə Hallar Nazirliyi və Daxili İşlər Nazirliyindən olan məmurlar daha 50-60 nəfərin yerləşdirilməsi üçün çadırların sayını artırmaq niyyətindədir. Panayev Azərbaycan tərəfinin yerli hakimiyyətlə birgə əməkdaşlıq barədə razılığa gəldiyini də vurğulayıb. Qeyd edək ki, koronavirus səbəbindən Azərbaycan sərhədləri Avqustun 1-nədək bağlı olacaq və onu da qeyd edək ki, mart ayından başlayaraq yüzlərli Azərbaycan vətəndaşı Rusiyanın Azərbaycanla sərhədində ölkəsinə gəlmək üçün gözləyirdi. Sabiq Baş Prokuror Zakir Qaralova məxsus olan Akkord Sənaye Tikinti İnvestisiya Korporasiyası Açıq Səhmdar Cəmiyyətinin dövlət qarşısında vergi borcunun olduğu məlum oldu. İqtisadiyyat Nazirliyi yanında Dövlət Vergi Xidmətindən verilən məlumatda bildirilir ki, Akkord Sənaye Tikindi İnvestisiya Korporasiyası Açıq Səhmdar Cəmiyyətinin 980.418 manat vergi borcu var. Xatırladaq ki, tikinti sektorunun şirkətlərindən biri olan Akkord Korporasiya İnfrastruktur Layihələrinin ictimai obyektlərin tikintisi inşaat materiallarının istehsalı üzrə ixtisaslaşmışdı. Akkord Sənaye Tikinti İnvestisiya Korporasiyası Açıq Səhmdar Cəmiyyəti 2006-cı ildə dövlət qeydiyyatına alınmışdı. Şirkətin nizamnamə kapitalı isə 75.594.365 manat təşkil edir. Nazirlər Kabineti sərt karantin rejimi tətbiq edilən şəhər və rayonlar üzrə 190 manat məbləğində bir dəfəli ödəmənin verilməsi haqqında qərar qəbul etdi. Nazirlər Kabineti Bakı, Sumqayıt, Gəncə, Lənkəran şəhərləri və Abşeron, Yevlax, Cəllabat, Masallı rayonları üzrə 190 manat məbləğində bir dəfəli ödəmənin verilməsi haqqında qərar verib. Qərara əsasən Nazirlər Kabinetinin 2020-ci il 7 aprel tarixli 127 nömrəli qərarı ilə təsdiq edilmiş, koronavirus pandemiyası dövründə xüsusi karantin rejiminin tətbiq olunması ilə əlaqədar işsiz kimi qeydiyyatda olan şəxslərə bir dəfəli ödəmənin verilməsi şərtləri və qaydasına əsasən Bakı, Sumqayıt, Gəncə, Lənkəran şəhərləri və Abşeron, Yevlax, Cəllabat, Masallı rayonları üzrə 190 manat məbləğində bir dəfəli ödəməni almış şəxslərə müvafiq qaydalara uyğun olaraq təkrar yoxlama keçirildikdən sonra 190 manat məbləğində ödəmənin verilməsi bir dəfəli şəkildə həyata keçiriləcək. Qeyd edək ki, ödəmə iyun ayı üçün nəzərdə tutulur.
Qafqaz Müsəlmanları İdarəsindən verilən açıqlamada bu il Azərbaycandan həc ziyarətinin təşkil olunmayacağı bildirildi. Bu il həc ziyarətinə getmək üçün indiyə də sənəd verənlərlə bağlı məsələyə aydınlıq gətirilib. Belə ki, Qafqaz Müsəlmanları İdarəsindən verilən məlumatda bildirilib ki, növbəti il həc ziyarətinə getmək istəyənlər sənədlərini və ödənişi saxlaya, istəməyənlər isə həm ödədikləri vəsaiti, həm də sənədlərini geri götürə bilərlər. Qeyd edək ki, Səudiyyə Ərəbistan Krallığının qərarına əsasən yeni növ koronavirusla mübarizə tədbirləri ilə əlaqədar bu il xaricdən ziyarətçi qəbul edilməyəcək. Həc ziyarəti yalnız ölkə daxili üçün açıq olacaq. Xatırladaq ki, Azərbaycanda həc ziyarətinə getmək üçün sənəd qəbuluna bu ilin yanvarından başlanılıb. Bu il kvotanın sayı 1500, həc ziyarətinin qiyməti isə 4490 ABŞ dolları təşkil edib. Avropa İttifaqı COVID-19'a qarşı mübarizə üçün Azərbaycana yardım göndərdi. Avropa İttifaqının yardım çərçivəsində 10.000 şəffaf maska, 10.000 qoruyucu maska, 8.000 qoruyucu kombinizon, 140.000 respirator maska Azərbaycana gətirilib. Bu yardım şərq tərəfdaşlığı ölkələrinin COVID-19'a qarşı mübarizəsi üçün Avropa İttifaqının 30 milyon avro dəyərində töhfə verdiyi sağlamlıq üçün həmrəylik təşəbbüsünün tərkib hissəsidir və bu barədə isə Avropa İttifaqının Azərbaycan nümayəndəliyi məlumat verib. Məlumatda deyilir ki, Avropa İttifaqının maliyyələşdirdiyi və Ümumdünya Səhiyyə Təşkilatı Avropa üzrə regional ofisinin həyata keçirəcəyi sağlamlıq üçün həmrəylik təşəbbüsü layihəsinə şərik tərəfdaşlığına daxil olan 6 ölkədə Azərbaycan, Ermənistan, Belarus, Gürcüstan, Moldova Respublikası və Ukraynada start verilib. Layihənin məqsədi sözgedən ölkələrdə COVID-19 virusunun yayılmasının qarşısının alınması, onun aşkarlanması və cavab tədbirləri, o cümlədən şərik qonşularının ictimai səhiyyə sayəsində fövqəladə hallara qarşı mübarizə potensialının gücləndirilməsidir. Ermənistan Parlamenti Konstitusiya Məhkəməsinə dair qanuna təklif olunmuş düzəlişləri birinci oxunuşda qəbul etdi. Belə ki, bu düzəlişlər Konstitusiya Məhkəməsinin hakimlərini vəzifələrindən kənarlaşdırmaq imkanı yaradacaq və dolayısıyla ilə baş nazir Nikol Paşinyanın ölkəyə nəzarətini daha da artırmış olacaq. İyunun 22-sində keçirilən səsvermədə parlamentin hakim Mənim Addımım fraksiyasının 89 deputatı qanun düzəlişlərini dəstəkləyib. İki əsas müxalifət partiyası Çiçəklənən Ermənistan və Parlaq Ermənistan partiyasından olan deputatlar səsverməni boykot ediblər. Parlament isə sözgedən dəyişikliklərin debatına ikinci oxunuş zamanı başlayacaq. Ötən həftə hakim Mənim Addımım bloku tərəfindən təklif edilmiş düzəlişlər Konstitusiya Məhkəməsinin 9 hakimindən 3-ünü dərhal vəzifəsindən uzaqlaşdırmaq imkanı verir. Bu düzəlişlərə görə habelə məhkəmə özünə yeni sədr seçməli olacaq. Paşinyan hökuməti artıq bir ildir ki, Konstitusiya Məhkəməsinin hazırki sədri Hrar Tovmasyanın və daha 6 hakimin üzərində ciddi təzyiq göstərirdi. Başnazir bu hakimləri ölkənin keçmiş hökumətinə bağlı olmaqda və islahatlara maneçilik törətməkdə ittiham edir. Konstitusiya Məhkəməsinin 7 hakimi isə vəzifələrini tərk etməkdən boyun qaçırır. Tovmasyan və müxalifət siyasətçiləri Paşinyanın iddialarını rədd edir və bildirirlər ki, başnazirin məqsədi Konstitusiya Məhkəməsi üzərində nəzarətə sahiblənməkdir. Təklif edilən düzəlişlərə görə isə Konstitusiya Məhkəməsinin hakimləri maksimum 12 il müddətində səlahiyyətli ola bilərlər. 12 illik limit müddəası artıq 2018-ci ilin aprelindən qüvvədədir. Amma hazırda hakim olanlara şamil edilməyib. Dəyişikliklər layihəsi sözügedən hakimlərin ömürlük bu vəzifədə qalmasını təmin edən maddəni ləğv etməlidir. Dəyişikliklər qəbul edildiyi təqdirdə Konstitusiya Məhkəməsinin hələ 1990-cı illərdən xidmətdə olan 3 hakimi dərhal istefaya getməli olacaq. Daha 2 hakim 2020-ci ilə dək vəzifəsində qala biləcək. Tovmasyan məhkəmənin üzvü olaraq qalsa da sədir vəzifəsini itirəcək. Venesiya Komissiyası iyunun 22-sində açıqladığı rəydə sözgedən dəyişiklikləri alqışlayıb. Lakin təəssüflə bildirib ki, Konstitusiya Məhkəməsinin heyəti keçid dövrü üçün daha tədrici dəyişdirilə bilərdi. Strasburqdakı mənzillənən komissiya habelə Tovmasyanın sədir vəzifəsindən kənarlaşdırılmasına tələsməməyi çağırıb. Sağ olun, daim yenilənən kanalımızı izləməyi unutmayın.